Keçmiş hayatında bu kahin Zincanzi olub, ikinci tələbəsi kiminsə. Dharma təlimlərinə qarşı gəldi və Budda onu ölümlülər dünyasına göndərdi. Yolda onun 81 dənə sınaq gözləyirdi. Yağın 11-ci idi. Nə harim indi? Hə, növbəti fəsil. Hə, növbəti fəsil lazım imiş. Hər kəsə salamdır Gintaseptum kanalında. Sarı pesox, sakit gecələr nəsə belə bir şeydir. O gecə gələnə qədər olur qaranlıq. Ona nə deyirlər Azərbaycanca? Ay da bilirdim, yadımdan çıxdı. Nə elə şeytana. Triginta Septem kanalına baxırsınız. Mən Septem və Kral Games'in sponsorluğu ilə Black Myth Wukong oynayırıq. Yəni qara mif, qara əfsanə Wukong. Xatırladım ki biz Nə qəşəy mahnıdır? Vaxa, vaxa. Çom çiwa. Nə qəşəy də. Şazamlayaq bunu. Aha, aha, nəsə mahnı oxuyur və Oy bilə, başı yoxdur la bunun. Başı. Başı hanı? Bu nədə? Bu nədə? Narım sizə burada? Təxmin edirəm sən buralara nə gəlmişsən dostum. Tələsən təndirə düşər, gə kömək eləyim. Oo. İndən sonra ehtiyatlı ol, yaxşı? Gör səhət təzə deşiklər asmasınlar. Nə zor idi ala. Vaf, ufafi. Nəsə, qısaca getdi uşaqlar. O, su. Getdi, getdik. Nərdə qalmışdıq? Nəsə, biz meymunlar kralının varisiyik. Seçilmiş meymunuq və gedəyik meymunlar kralının əşyalarını geri qaytarmağa. O bilə, kimsə mənə ox atır deyəsən. Tiu-tiu eləyir. O. Ay, çatdırmadım. Mən bunu yoxlamaq istəyirəm. Və? Ba, bu bizdə belə bir... Bizdə belə bir gücü var. Basılı saxlayanda göydə qala bilirik. Və zərbələrdən qaçırıq ona görə. Sadəcə olaraq indiyə kimi heç vaxt istifadə eləməmişəm bunu. İstifadə eləməyə çalışmışam, içimdə qalıb. Aha! Aha! O xatanlar da elə bunu deyirdi. İstifadə elə, biz də səni hədəfə çevirək. Nə idi o? Nə oldu? Hoppa! Xoşuma gəldi bu çıbıq. Uzanır eləyir. Belə rəqiblərin 5-ci nöqtəsinə qədər gedib çatır. Lazım olanda. Diget. Diget bala, diget. Lazım idi sən qışda marojuna. Deməli belə... Buna dəhə daşlar. Belə yuxarı var idi yol. Bir də o tərəfə yol. Oy bilə, bu nə də? Bu nə də? Gəl, indi burada təxmin elə də hara getmək lazımdır. Bura yoxsa o bir tərəfə. Yoxsa burada heç nə yoxdur. Burada burası bir dənə məbədə oxşar bir şeydir. Vəssalam. Nədir bu belə? Qırdım, Nədir bu?
Agnseva Nastoyka. Aha, içki növü. Mən içkiləri ancaq o sok düzəldən meymunun yanında dəyişə bilirəm. Yox. Bak, bu relikviyadır, bunu açdım. Kritik zərbəni bat artırır. Gəlin belə eləyək. Konsentrasiyanı artırsın. Sonra. Sonra. Burada mən bunu aça bilmirəm. Çünki çatmır mənim əşyalarım. Burada da. Gördünüz, bu nə verir? Bu mənimkidir, bu nə verir? 20% qaytarır canı. Və növbəti neçə saniyə 25% qaytarır. Bu adidir. Bu da deyir 20% sonra. Və seçə bilmirəm onu. Yəni toplamda bu 45 qaytarır can olaraq. Bu isə 33. Sadəcə biri 33 sırazı qaytarır. O birisi isə tədricən. Çətin seçimdir. Çətin. Bax, burada başa düşmək olmur da ki sənə can sırazı lazım olacaq 33%. Yoxsa tədricən. Neyse, meymunu tapsaq dəyişərik, yoxlayarıq, görək nə verir bizə meymun. Bu arada bizim qurdumuz da var, hansı ki bu içkiləri gözləndirə bilir. Şarab qurdudur, nədir? Çaxır qurdu. Tak, sadəcə buradan aşağı yoxsa yuxarı? Aşağıda da nəsə nitro söhbətlər var, yuxarıda da. Kimdir o? Bu nə də? İtdir bu, Chris adı bu. Diyet bala. Diyet. Nəsə. Oha. Qurbağa. Oy bile, bu partlayır ya, indi yadıma düşdü. Partlayandan sonra yadıma düşdü. Borcu qurbağanı da öldürdük. Hoppa. Bu boss'dur bak uşaqlar. Boss'un yanına düşək mi? Boss'un yanına düşək düşməyinə sadəcə olaraq mənə şey lazım deyə. Orada deyəsən yer görürüm. Gözü görüm hara getməliyəm. Oradan yol yoxdur. Buradan tıspağalar basıb. Buradan da tullansam öləcəm. Yox. Yox, ölməyəcəm. Gedək yoxlayaq. Yoxlayaq da. Oy bilə! Bu nə idi? Oha, oha, oha! Nə spagadı ha bu? Nə borcdur spaga? Spaga nədir? Oy bilə bu pis qurba. Ay bilə. Dayı öldürdü poxumu qustu da. Ha, bu pis idi, bu çox pis idi. Bayaqdan özümü cırdım. Nə qədəm getdi? 4-də 1-i canı getdi. Çox güclü çıspağa deyə bu. Bu belə çıspağa aradan çıxı qurbağa. Məncə bu... bu nədir? Hə, bayaq öldü. Ay belə. Nəysə uşaqlar, bizə altar lazımdır qabaqlarda aradasa. Yoxsa bu xiyararan dalaşa-dalaşa eyni yerə gidəcəyik. Sadəcə mənə maraqlıdır, mən götürdüyüm eşya qalıb, yoxsa yox. Hə, qalıb, onda ora qayıtmağın mənası yox. Hə, ok. Buna bax, hə. Borzu itə bax, bu qalxanı zadı var deyə özünü. Yaman şey hiss edir ha bu borzu. Di get bura. Di get bala get. Ha buna bak.
tak bu belə. Oradakıları dəymirik. Orada getdik, gəldik onsuz da. Hə, getdik, gəldik. Bax burayla yol var. Yekə tıspağanın yanına yol var. Hey, blə, yenə tıspağa, qurbağa. Sadəcə olaraq bu nədir burada? Nasıl da divar parçası. Bundan sonra onda gidiş ne qurbağanın yanına da yox. Bunu dəymirik. Neyse gəlin belə gedək, bizə altar lazımdır. Birinci altarı tapaq. Sonra gedərik qurbağanın yanına. Belə qurbağanın yanına. Dağlarda yoxdur heç nə. Dağlarda bu var. Təslikdən heç nə yoxdur. Hay belə. Haç. Biz indi daha heç nə götürməyək də bunların əlindən. Oy bülə, babat da can aparır. Gör ölmək bilir. Zaten babat şeyler verir, materiallar verir. Mən fikir verdim, olmayan materialları verir. Yani nadir tapılan. Gəlin bir dənəsində buna işlədək. Bir dənəsində buna işlədək. Bu nədir? Bu nədir? Başa düşmədim. Bu nədir? Neyse bunu götürə, bu bizə lazım olur yolda. Getdik, getdik, getdik. Mənə dediyim ki, bu dəqiqə lazımdır. Altar olsun, save edeyim. Sadəcə olaraq hələ ki görmürəm. Düzdür, məni o tərəf aparır, düzdür. Ha, bir tane altar. Heç qalxanlı qırmağa ehtiyac da qalmadı. Bir dənə bu belə eləyirik. Hop. Nə düzəldə bilərəm? Paltar. Təzə paltar. Bu nədir belə? Uydu, nə zordur bu? Bu mənim yeni... Oyda, nə zor görünür, hə? Prosta, prosta. Bu daha yaxşıdır. Düzdür, bu daha çox verir, amma çox da artırmır. Gəlin bunu düzəldək, bunu geyinsin. Qaqras, əlcəyi düzəltmişik, paltarı düzəltmişik, papaq. Papaq da varımızdır. Silahı düzəldə bilmirik, bax. Bax, silahı düzəldə bilməməyimiz pisdir, bax. Çünki mən silah düzəltmək istəyirəm, o da silaha da çatmır. Bak görürsünüz, Yaguayın parçası lazımdır, bir de 8000 pul lazımdır, zaten zərbənin zadı qaşın yartırır. Yaxşı. Orada, aha o tərəfə getməliyik, onu bildiyim. Gəlin bir dənə bu qurbağanı yenə döyməyə çalışaq. Mən elə gəlir ki, döyə bilərik, prosto biraz əziyyət çəkmək lazımdır. Uy bilə, canım getdi. Yaman şeydi bu qurbağa. Borcu, buna bak.
belə. 1 2 3 ay bla ay bla ay bla ay bla. Nə pis qurbağa da bu? Oha! Sündür qurbağa. Yo, çox sündür qurbağadır. Bununla danışıb dalaşmağın hələ ki mənası yoxdur. Buna bak. Oh. Onda ben bunu ya dondururdum. Bu ben ya dondururdum onda. Ay bla. Sokuit. Sündür'a bak. Ay bla, ay bla, ay bla, ay bla. Vay seni! Vay seni, diket! Diket! Diket bala, diket! Lazımdı sə? 5-ci nöqtəmi cıra-cıra, ama öldürdüm. Neçə zəhdə? 2-ci zəhdə. Ya biri idi, ya yok, 3 idi. Bircə burada he... Sən kimsən ha? Salam aleyküm. Haa, deyir yerində gəlmişsən. Mənim reseptlərimdən biri qurbağa idi. Mən kömək elə də. Mən tanrıyam, kömək eləyəcəm sənə. Öldürdüm də onu da. Al. Haa, nə qəşək tülkdü. O bilə nə zordur deyir. Aha. Bəs resepti, Tanrının resepti nətər gedir qurbağa? İnsan torpağa tabiədə, torpaq göyə, göy dağı, dağı da təbiətə. Haa, bax, nə bax. Asa, hədiyə verirəm. Bundan sonra özün eləyə biləcəksin, düzəldə biləcəksin onları. Nə verdi mənə? Bundan verdi, bax. Yuxarıda istifadə elədiyimdən. Zor. Ay, əslində missiyanı götbaş keçdim. Mən birinci gəlməliydim onun yanına. Ondan danışmalıydım. O mənə o missiyanı verməliydi. Sonra mən bir hədəfim olmalıydı o qurbağanı öldürməyə. Mən isə burası gördüm, qurbağa var. Gəldim, öldürdüm. Burası da gözdə görəm. Biz hardan düşmüşdük? Buradan gəlmişdik. Yox, buradan gəlməmişdik. Buradan gəlsəydik canımız da getməzdi. Qurbağanı da öldürməzdik. Ey, gözlə, gözlə, gözlə. Əsas odur ki, çətin bir... Oy da yox, ora deyil. Çətin bir düşmənin əlinə düşməyim təsadüfən. Birinci canımı doldurmalıyam.
Ondan sonra düşmanın eline gelsem de olur. Sadece bayağıki yer aradı. Körpü buradadır. Bayağıki yer aradı olur. Ha bura tapdım. Biraz karışık yerdi. Tutmaq olmur. Dincel. Tak orada derman istehsalı var. Nədir bu? Oh, bunları özü düzəldə bilirəm özüm. Gəlin bunlardan 4 dənə düzəldək. Bu lazımlı şeydir. Başqa nə ala bilərəm mağazindən? Bu nədir? Bak bu lazım ola bilər bak bizə. İstehsal üçün. Yaxşı sata biləcəyim nə var? Sat geçsin. Nəyis getdi. Heykel dirilib üstümə tullanmaz birdən. Kırık vurdum buradan heç bir şey. Burası mənə maraqlıdır, buradan gedəndə nə olur? O tərəfi gördüm də buradan gedəndə nə olur? Yoxsa eyni yerə aparırmış. Onun zato burada bu var. Bir tane iskram var. Yox, iskram hələ ki yoxdur. Get-gedə səviyyə artırmaq biraz çətinləşir. Məlum məsələ. Buradan geçsəm, buradan geçsəm. Bura çıxıram. Əsas darvazaya. Burada da yanda nəsə var. Guard the gate. Bak, kamera çox gicdir bax. O! Serbazdır bu. Son görüm. Vay bre, bu ne de? Size bu lazım bu. Bu bela. Bu da bela. Yekahan. Vay bre, iki başlı Krisa. Oha! Bak bu neydi elədim bak. Yalandan manam istifadə edin. Ay bile o el eləyəndə çəkil get də görsən o surur get də nə? Boss kimi bir şeydi bu. Tərpənmə. Partlayacaq o 100%. Uy ho ho ho, bu neydi? Qaqa bu neydi? Ay bile 2 dənə də onun. Ne yapardın sen gaga? Oha! Oh, hatan görürüm burada. Neyse, nehle şeytana gidi bir tarafa. Neyse, tahtada axı təbii ki qırılmayacaq. Qaydaq əsas darvazaya, bəlkə əsas darvazadan nəsə fərqli bir şey oldu. Burası canım dolduran yoxdur, buna bax. Canı dolduran yoxdur. Oy bre, o! Gel burada dalaşaq.
Aha, deməli buradan keçmək onsuz da məsləhət deyilmiş, çünki buradan ox atanlar var. Başa düşdüm. O ilə gör nə qədəmdilər, 4 dənə. Lazım olan şey tapdım. Paltar düzeltmek için. Qəşəng, əla. Deyən, onda ayda canım da çok pisdi. Canım da çok pisdi. Yuxarıda ox atan da var. Riskli bir situasiyadayım. 2 variant var. Ya bu dəqiqə qayıdıram, save edirəm. Ya da ölürəm, qayıdıram. Daha doğrusu burada döyüşürüb ölürəm. Gel birinci böyle gidelim, görelim burada ne var. Vay bile, boss var. Ben sen yaxşı başa düşürüm oğul. Sen azablarını ben bilmiyim, kim bilsin? Bu bunun atasıdır. Neyse, ağıl verir oğuluna. Said it's stinking worse than ever, and covered in bones. Not from men or livestock, but littered in the remains of our kin. Curse that furry jackass! Ooh, just wait. Bizden danışır bu, bayaktan söğür kimse. Çok tüverdir. Başqara. No, paltarın zədə Kratos oxşuyur. Bu nə idi? Nə qoxu da deyir. Təzə ət. Da, nə la, canım yox, bir şeyim yox, hara gəldim, hə? Hə, dayan, hə, öldürün, öldür, öldür, öldür. Özə 2 dənədilər, hə. Gözdə, mən canım yox, bir şeyim yox. Gəldim yalana, heç bilmədim, bura boss qapısını açır. Elə bildim, burası qapını açacaq, və so, qərar verəcək, seçim verəcək ki, və so, geri qayıtsan ya yox. Yox, o çətindir, çətindir, çətindir. Gəl, siz nə qayıraq? Gəlin. Gəlin, gəlin. Əsas qapıdan girə bilməyəcəyi, orada o xatanlar zadı var. Dayan, dayan, dayan. Ayda səhv getdim. Nəsə, yaxşı bir şeydir. Gəlin qaydaq altarın yanına. Görün, mən oradakı silahı götürə bilirəm mi? Götürə bilirəmsə, əla. Ben ümumiyyətlə hara yıxıldım? Gəl burada çıxmaq var buradan. Uje bitki mitki zat qorxa qorxa götürürəm. Ona görə yaxın durmuram. Bayaqdan o bitkini görürəm orada. Deyəm baba. Ay yox, bu altarın yanına getmir belə. Bu ara yolla gedir yenə. Gedə o 2 dənə krisanı öldürməyə çalışaq. Yenə. Gözü görüm, altar ardaydı burada. Buralarda değildi. Da orada bir gözde. Oha, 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 uzaktan ara. Neyse, başa düştüm. Ora gitmeliyim. Gel, gel, gel biraz da gel. Gel de. Aha. Yox, bircə ora düşmə, bayaqdan oranı qurub vururam. Nəd nəd bura qalxacam deyə. Gözlə, indi bura, bura. Bura getdim, burada, burada. Bu nədir? Aa, pis o, qəşək. Deməli, burada bu. 20% sonra da...
Növbəti saniye 20. Aha, burada da bunu. Bu nədir? Belə bir şey eləyək. Bunu yaxşılaşdıra bilərəm. Yox, yaxşılaşdıra bilmirəm. Yaxşılaşdırmaq üçün gərək həmən o varlıqların meymunu o 8100 lazımdır. Məndə də 400 çatışmır. İki nəsə sata bilərəm. Sat görüm. Qəşək çatdı. Çatdı. İndi baxın, indi düzəldəcəm. Təzə silahımızı. Girdim bunu, götürdüm bunu. Düzəltdik. Zərbəmiz daha çoxdur. Bunu sökə bilərəm görəsən? Yox. Burası bunu düzəltmək üçün yenidən... Düzəltdimsə fisio. Düzəltdimsə fisio. Gəlin dincələk. Canımız açsa da olsun. Açsa da olsun və gedək. O tərəf onsuz da getmirik biz. Ay belə, bunlar bizə nətər gördü? Bu belə. Qəşək, bir dənə də iskra. Bak, iskra, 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 bunu düzəldək də. Bu nədir? Bir zərbən gücünü artırır biraz. Getdik. Məncə yaxşı, layiqli bir update-dir məncə. Mən çeydə işlətdim. Örtüyüm. O orada ikən elə gəl birbaşa bura gələk. Bunların yanına. Bir dənə bundan. Bir dənə belə. Çətin rəqib deyil əslində. Bir dənə ox atan dayı var ha, o mazgiri bax. Oha! O ox atan dayı mazgiri biraz. Birbirini döyürlər bunlar. Dədəsi
Ne oldu he? Aha. Ve? Ve? Dön dünyalar da atalar ve oğullar, hakimiyet ve insanlar. Yerlerin değişmiyorlar ilden ile. Neyse böyle bir şey okuyor. Ne oldu? Neyse, o save zone. Birinci save zone sonra tərpənmək. Birinci save zone, save zonasız getməz. Hop. Dincəlməyə ehtiyac var mı? Bir etsi dincələ yaxşı. Deməli. Belə getsəm, bayaqki zonadan uzaqlaşmış oldum, o kənd zonasından. Buradakı nədir bəs? Bu nədir bəs? Bu nədir? Burada nəsə çatışmır. Çalmışam, ham, he, hoa. Neyse, deymirəm heç. Bura haradı, bura haradı. Uyudu, bu nədir? Neysə, mahnıda oxuyur ki, bir iki dənə əşya var, onu götürüb gətirməliyəm ki, qapını aça biləm. Nədir? Tərpənən daş, bitkilər. Gəlin belə eləyək, gəlin birinci o kəndə gedək. Kənd bizi biraz incitdi bir dəfə, girə bilmədik deyə. Gəlin gedək kəndə. Oradan da gələrik bura körpün o bir tərəfinə. Bu elə bil ki, belə deyim də, üç yol kimi bir yerdir. İnanmıram nəyəsə qaçırdıq. Əgər kənddə nəsə götürməliyisə mütləq onu götürəcəyik. Ki kəndə girdik deyəsən. Hə, kəndə girdik. Yox, kəndə girmədik. Gözlə, kəndə qabaqdan girdik. Kəndə buradan girdik. Əslində buradakı gücü işlətmək lazımdır mənə. Hara gedirsən ay? Hara gedirsən ay? Mənə yekə lazım idi. Xoşuma gəlmədi olan söhbətlər heç. Ay, cındırsan sən. Ay, bilə, yox! Bu da pis şeydi ha, bu popsat vurur. Buna. Aha. O yuxarıdakı amıqları necəsə öldürməliyəm. Gözdə... meymunsan sən! Meymunsan. Vay bilə, bu nədir? Boss! Bu ne de ağa? Ne ey benzer şey de bu? Ne ey benzer şey de bu?
Ne sen, ne sen? Bu kutu daha yaxşı, daha öz aramızda. Şey, can kutusu. Qurbağa kim dalaşır, ya? Hə. O, dedim də qurbağa kim dalaşır. Aha. Zındıra bax. Son moment nə tər çəkildi. Və kamera çox iyrəncdir. Kamera çox iyrəncdir bu dəqiqə. Oy bilə. Ay bilə. Ay yox, bırax məni. Bırax, canım qalmadı. Canavar həqiqətən arada elə lomluq eləyir. Bax, bu nədir bax? Baba, mən bu nətər görüm burada nəsə? Ayda, bu kamera iyrəncdir də. Bax. Mən indi kameraya görə ölsəm öləcəm bax. Buna bax. Bax, cındır sənsə, çıx. Siyəcən də burdan. Ver görüm nə dəsən can o. Vay bula. İndi nədir verdiyi mənə? Bəlkə bunu bir dəfən yoxlayaq. Ha? Nə qarır ya bu verim? Biraz daha sambalı bir şey oxşur ha? Yox. Nəsə yoxlayarıq bunu. Gəldik, xiyarı döydük. Save zona varsa save eləyək. Təbii ki yoxdur, oyun deyəcək öl. Öl sonra. Yaxşı gəlin gedək belə görüm hara gedirik. Bu nədir? Məbəd. Məbəd deyək heykəl. Ayı heykəli. Bu oyun superdir. Həqiqətən çox bəyənirəm bu oyunu. Kayfla oynayıram. Amma. Bu oyunun kamerası fuflodur. Yəni bəzi yerlərdə hiss olunur ki pusu kameran yola veriblər. Məsələn elə bax burada. Yəni, özünüz gördünüz də situasiyanı. Bax, indi burada, bax, burada kamera nə iyrənci, bir dən bax. Mən bilmədim hara getməliyəm, nəyə getməliyəm. Burada dalaşdım da indi yox. Yox. Hadi bildim arada bura.
Bura gelmemeliydim. Bura gelmişim. Buradan götürmüşüm onsuz da. Hiç hoşuma gelmedi buralar. Bura şeydi de. Bayağı burada kaça kaça getdi. Nəhəng öldürdük. Buna bak. Biri orada. Biri burada. Save eləməyə yer de yoktu. Yani öldüm vs. Bunda dalaşdım. Mən düşündüm ki, bəlkə kır şansına çıxmağa nəsə olar. Kır şansına çıxaram, o xiyararı orada öldürərəm, mazq elədilər. Böyle başa çıxdım ki, burada heç onu eləməyə ehtiyac yoxdur. Yəni oyun elə özü də nəzərdə tutub ki, burada bu xiyarar olsun. Mən öz manamı, yəni tilsimləri istifadə eləmək üçün gücümü ancaq və ancaq altarda bərpa eləyə bilirəm. İçəridə nəsə var. Bax sənin çox iğrənc kamera var. Bax idarə eləyə bilmirəm kameranı. Döyüş vaxtı. Çox iğrənc kamerası var. Çox. Yəni azından imini burada. Bu lokasiyada necə deyirlər? Bu yerləşmədə. Nədir bu? Götür görüm. Stolun üstündə bilinçik var. Nədir o bilinçik? Belə şey də bacarsınız siz. Sən canım, mən ara düşdüm. Sən seçilmiş meymun kralının varisisən. Seçilmişsən amıq. İki dəfən tullana bilmirsən dalbadal. Meymunsa ne əblə? Memur 10 dəfə tullana bilir. O sandıq. Aç görüm Kratos kimi sandığı. Arxada da nəsə var. Bura nədir? Şükür ə. Dedim qalxıb dəqiqə məni sürüyəcək burada. Yaxşı, bura nədir belə? Bura gedə bilirəm. Ya ya ya, bəxtimi sınamayım. Bura geldim ve sonra. Hoppa, məbədə bax. Burulğana tərəf gedəcəm 100%. Orada qarğalar kruq vurur ortada. Ortadakı naxı mən məhv elədim. Yox. Hə, orada döyüşdüm. Orada hiç kim yoktu dayı. Kimse orada bize deri ölmeye vaxtıdır. Aha gördüm sizi. Poxubuzu yiyin. Burada iki tane yer var. Sol ve körpünün o bir tarafı. Gəlin körpünün o bir tarafından gedək. Kakriz altar da buradadır. Bir tane dincələk bərpa olsun manazad. Ama görürsünüz bir bura var mağara tərəf. Bir de var körpünün o bir tərəfi. Mən deyirəm körpünün o bir tərəfinə gedək birinci. Sonra da sonra qayıdıb ora gedərik. Çünkü bu darvazanı açmalıyıq ki o burulğanın içinə girək. Bu burulğanın içinə niyə girik bilmirəm. Gedək də baxaq görək nə olur. Tak bir dəqiqə fasilə, bir dəqiqə, bir dəqiqə. Vəsə, telefona baxmalıydım. Getdik. Buradan
Qabaqdan yaşıl şey görürəm. Əməli baş şəhərdir ya, dağın arasında. Orada moşunu kimlənsə dalaşacağam. O nədirsə yeriyən daşdır ya da belində nəsə daş daşıyır kimsə. Sən nəsən? Partlayıb eləyərdi dedim birdən, ona görə çəkildi, heç nə də eləmədi. Heç nə qırılmır. O, burdan onu götürüm, qoy keçim. Bizə çünki vacibdir, silah, paltar düzəltmək üçün hamısı bundan istifadə edirlər. Bu, nə deyirlər buna? İradə xalı. İradə burada puldur da, yəni mən pul deyəndə bilin ki, iradədən söz gedir. Bu nə də? Bu saçını azadı bax, ha. Bu saçını azadı bax, ha. Qorxu dağı. Gözlə, yeni zon açdım mən. Neysə, mən nəsə xoşuma gəlmədi. Bu zona yeni zonadır. Gəlin qaydaq. Mənə elə gəlir ki, mən bu tərəfdə nəyisə eləməmişəm. Ya mağaraya girək, ya sonra ora gedək. Çünki yeni bir zona kimi gəldi mənə. Düşünürəm ki, mənə razılaşarsın məqamda. Yeni zonaya sonra girərik. Ara nədir su? Qurbağanı öldürdüyü heç. Buradakını da öldürdük. Mən prosesiz nə maraqlı gəldi? İki dənə can idi. Amma mən birini öldürdüm. Rəqiblərdən. Və o birisi qaçdı. Görəm, o birisini birinci öldürsəydim nə olardı? Aha, çoxa düşdüm. Dəyməyin. Mən dəymirəm sizə, siz də mənə. Gedirəm. Gedirəm, gedirəm. Buralar heç. Bu nədir? Our misfortune back home has led us to exile. We'd hoped to rebuild with the Rat Sage's guidance, but I saw that vanguard of his feasting upon. Our king has lost his way. Escape was the only choice. Uh-huh. The two heads are the best fighters. But now they are hunters of their own kin. Dedi ki başlılardan ehtiyatlı ol. Nice, okay. Qalxanlar mazgit də konkret. O, darbazalar açılırmış ki burada. Bir dənə gələk belə. Hoppa. Oha! Bu mənim azqı elədi bunlar. Bunlar nə pis eləyir, canım aparır. Özdə bunlar mavidir, nəsə fikir verin.
Onlarda 100% nəsə var deyə mavi dönlər onlar ilə. Bax, bu cındırlıqdır, bax. Nəsə bunlar çox... O, material. Qəşək. Ha, elə buna görə bu qədəm şey idilər, bunlar. Götür görün, bu nədir? Bu nəyin ruhudur belə? Hoppa. Oxatan Krisanın ruhu. Nə verir mənə oxatan Krisanın ruhu? Ha, oxatır prosto, heç sən. Ya, elə də faydalı bir şey deyil. Buranı bildim. Gəlin ona bir siz nə qayraq. Gezim gəlin altarın yanına qaydaq. Altarın yanında qaydaq. Mənə elə gəlir ki, lap əvvəllə orada nəyisə qaçıtdıq. Nəsə görmüşdüm mən orada. Baxır burada ona. Salam baba. Qurbağa ilə burada dalaşırdım hə. Mən bura düşmək istəyirdim. Hə, evet, çox düşmə. Mən burada nəsə görmüşdüm pauzada. Bax bura. Bura biz çıxdıq. Burada meditasiya toskasına oxşar nəsə olmalıdır. Fikir vermişdim girəndə. Buralar sudur heç. Gözlə, NPC-ni burada gördük də biz düzdür. Aptana da bax bunu deyirdim. Bax bu qazancanı görmüşdüm mən kənarda. Meditasiya toçkası gəl. İskra verir də. Durduğumuz yerdə bir dənə iskra pulsuz. Məncə yaxşıdır. Məncə yaxşı deal-dır. Bu boyda bura qayıtmağa dəyərdi. Çünki ətraf mühiti də görə bilirik, belə də bilirik də nə hardadır təxmini. Usta burulğan mənim çox narahat edir, o nədir elə, ora gedib nə pox yiyəcək onunla. Dava keç. Getdik, neçə dənə iskramız oldu? Oh, qəşə, 3 dənə iskramız oldu. Gəlin onda güzləndirək nəyi? Ümumi şeyi güzləndirək, canlı. Bu nədir? Bir də staminanı. Bu nədir? Bu nədir? Bu da yaxşı söhbətdir. Qaçan vaxtı ilk zərbə daha çox zərbə vurur. Başa düşdüm. Gəlin ona siz nə ayıraq? Gəlin biz girək mağaraya. Girək mağaraya. Mağarada, yəni sol tərəfdə, yadınızda aşağıda bu öldürdüyə iki dənə atabalı atasını, balasını öldürdüyə atası qaçdı, bax. Orada girək atasını öldürərdimi birinci. Nəsə ürəyimə damıb ki, o sonra poxu çıxacaq onun. Orada mən elə başa düşdüm ki, seçə, öldürə bilərdim birinci atanı, sonra balanı. Bunu götür. Biz buradan basırıq.
Dincəlmə. Biraz manamı bərpa edirəm, canı bərpa edirəm. Yox, yox, yox. Buranı seçirəm. Mən buradayım bu dəqiqə. Bura haradır? Gözüm bura haradır? Lap əvvələ qayıtdım deyəsən. Yok yok, şey düzdür. Düzdür, düzdür. Gedək. Başlayan kimi ne olub? Başlayan kimi ne olub? Delightful. Ne delightful, ha? Yox, mən indi sağda baxdım. Uşaqlar, gəlin belə eləyək. Bu mağaranın davamını artıq növbəti bölümdə görəcəksiniz, izləyəcəksiniz. Çünki burada üçə mən elə gəlir ki, fikir verin, qarpı, zat falan. Nəsə, bu mağara uzun çəkəcək. Girsək, bölümü xeyli uzun verəcəyik. Ona görə elə lazım deyil eləmək. Bölümü uzun tutmayaq. Gəlin burada bitirək mağaranın girişində, hətta bu altarın yanında. Mən burada bitirim videonu, sizdən like'lar, rəylər və paylaşımlar, yəni qısaca kanala dəstək. Məndən isə bu seriyanın davamı, necə deyərlər. Bir daha xatırladım, seriyanın sponsoru Kral Games'dir. Kral Games online oyunlar mağazasıdır, xüsusilə də PlayStation üçün. Və PlayStation'ınız varsa, amma oyunlara hərəsinə 150-120 manat verməyə axotunuz yoxdursa və ya pulunuz yoxdursa, Kral Games çox möhtəşəm seçimdir. Videonun rəylər, daha doğrusu təsvir hissəsində ətraflı məlumat paylaşılıb. Mən sizinlə bir daha sağollaşıram. Növbəti videolarda görüşənə dək.